olan fəxr edirəm ki, belə bir qəhrəmanın oğluyam. Böyüyəndə atamın yolunu davam edəcəm. Ramiz Qasımov mənim üçün bir zirvədir. Ölümün gözünə dik baxan, heç vaxt ölməyən bir qəhrəmandır. Gözəl Azərbaycan vətəndaşıdır. Həyatı şərəflə, ləyaqətlə yaşayan bir igiddir. Əsas məsələ, qarşımıza qoyulan məqsəd işğal olmuş ərazilərimizi azad etmək idi. Həmin anda ancaq irəli getmək planımız var idi. Sadəcə biz 3 hədəf məhv elədik. 4-cü hədəfi məhv eləməyə girişdə bizi vurdular və hadisə qısa bir müddət ərzində baş verdi. Zenit raket komplekslərini məhv etdik. Repellent deyilən bir qurğunu, sistemi məhv etdik. Hər şey yerində idi, hər şey normal idi. Düşmənin hədəflərini məhv edirdik. Hətta o düşmən hədəflərini vurarkən çox sevinirdi, qürur duyurdu. Hərbi Hava Qüvvələr tarixində misilsiz rolu vardır. Həmçinin aprel döyüşlərində, iyul döyüşlərində və nəticədə vətən müharibəsi döyüşlərində onun xidməti qüsursuz olmuşdur. Burada giriş. Girişin də budur. Qürur üstü keçirirdi o vaxtları, yəni o toz hadisələrində o işləri gördüyünə görə, yəni bu da mətbuatdan da məlumdur ki, yəni bütün hədəfləri yəni Ramiz vasitəsilə məhv edilmişdi hamısı. Səhər saatları idi, alaqaranlıq idi. Biz tərtər istiqamətinə qalxdıq, düşmənin 3 hədəfini məhv etdik. O anda bizi düşmən vurdu. Qəhrəman Qasımov Ramiz bizə dərhal vertolyotu tərk etmə komandası verdi. Orada saniyələr çox rol oynayır. Gec komanda versəydi, bəlkə biz yox idik həyatda. Bu həyatı ona borcluyuq. Halkın leytenan Qasımov Ramiz, mən olan vertolyotda uçuşa qalxdı. Mən fəxr edirəm ki, elə bir insanla döyüşə getdim. Bir eskaliyada xidmət eləmişik təzə gələn vaxtlarda. Sonra rəhmətli Ramiz Qasımov idarəyə keçdi, biz yenə də eyni. Sidq ürəkdən istəyirdim ki, döyüşə ilk öncə uçanlardan biri olun. Mən də qismət oldu rəhmətli Ramiz Qasımovla birlikdə uçduq. Sadəcə taleyin qisməti bizi vurdular.
Kardeşim, benim aramda çok büyük yaş farkı var. Demek olur ki, onun bütün uşaqlığından şehit olana kadar bütün ne olursa, hamısı benim yaddaşımdadır. İstər Ramiz, istər Mübariz, her ikisi benim kollarım üstü büyüyen uşaqlar olubdur. Uşaqlığında da həmişə qətiyyatlı olubdur, öz fikirindən heç vaxt dönən olmayıbdır. Yani zaman keçdikcə, fikrini qətiləşdirəndən sonraki hərbçi peşəsini seçir. Və açıq şəkildə sözünü demişdi ki, mən hərbi təyyarəçi olmaq istəyirəm. Və bu işin dalınca getdi, istəyinə də nə olacaq? Bir sual uşağı adətən nə olur, böyüyəndə nə olacaqsa? Mən də ona soruşurdum, Geramiz, böyüyəndə nə olacaqsa, məktəbi qutarandan sonra nə olacaqsa? Dedi, təyyarəçi. Belə baxdım, təyyarəçi. Biraz mənə qeyri-real gəldi də, Ravim yerində uşaq təyyarəçiliyi harada görüb ki, də o. Bu, həvəs bağlıya, maraq oya da buna, maraqlı ola bundan ötürü. Nəsə getdi, təyyarəçiliyi oxudu, Dril Rusiyada oxudu, sonra dəyişdi, Azərbaycana gəldi. Görüşdüm ondan, dedi ki, mən dedim ki, Ramiz, əgər sən sənətini dəyişsən, başqa yol tutsan, onda hansı ixtisası götürərsən, dedi ki, müəllim, mən dəyişməyəcəm. Dəyişsəm də elə yenə təyyarəçi olacaq. Beş yaşım olanda mənim atam mənə demişdi ki, sənin 8 yaşın olanda mən sənə vertolyotun sirlərini deyəcəm, necə sürürlər, onu öyrədəcəm. Bir gün atam yanımda deyil və bu günlər mənim atamın işlədiyi yerdəyəm. Bundan artıq vətəni, ölkəmizdə, dövlətimizdə böyük sevgisi var idi. Bu, həmişə, hər an, hər dəqiqə ancaq torpaqlarımıza azad olması uğrunda onunla danışardı. Ancaq söhbəti müharibəyə qatılmaq, torpaqlarımıza azad etmək, düşmənləri ölkəmizdən, ərazi torpaqlarımızdan qovmaq idi. Elə oradır. Tut üstünə, Lokonina, Lokonina! Lokonina, açsa! Elə odur, odur, odur. Tent olan yerdir. Üstünə tut, hamısın, tut. Güneşine bakın tanktı. Oba! Masoklar. Müharibədən əvvəl həm Beyləqan, həm Tərtər istiqamətində xüsusi tapşırıqlı uçuşlar yerinə yetirən üçün həmcə Vətən Müharibəsi qəhrəmanı Polkon Leytenant Qasım Uramiz işğal altında olan torpaqlarımıza nəzərən baxırdı. Onu da hər zaman ekipaj arasında bizlərə deyirdi ki, bir gün gələcək bu torpaqlarda biz öz vertolyotlarımızı, adi uçuşlar yerinə yetirəcəyik, bu torpaqlarda həmişə bayraqlarımızı dalğalandıracaq. Vətən müharibəsi qəhrəmanı Qasım Uramızın sözlərinə istinadən edirik ki, o dediyi sözlərin üzərində durdu və Vətən müharibəsində vurduğu hədəflərlə, düşmənin taktiki dərinliyində olan hədəfləri məhv etməklə torpaqlarımızı işğaldan azad elədi. Göz ortaya, göz ortaya. Darıkma, darıkma, zərəl yoxdur. Harada vursun, birinci zərəl yoxdur. Azda qaldır, azda qaldır, azda qaldır. Çox yox, çox yox, çox yox. Qəşə, qəşə, az ortaya. Göz ortaya, ortaya. Yaxşıdır. Qaldır ben. Çox, dəydi. Hərbi məktəbi qutardıqdan sonra Azərbaycan hərbi hava qüvvələrində xidmətə başladı. Yəni, bu elə bir adam idi ki, yəni, həmişə döyüş arzusunda olan bir insan olubdu. Yəni, ölüm haqqında heç vaxt fikirləşməzdi. O qədər özündən arxayın, belə də qətiyyətli idi ki, həmişə mən sual verəndə ki, müharibədir də çox şey ola bilər, hadisə ola bilər, deyirdi, mənim üçün qorxu yoxdur. Mənim üçün qorxu yoxdur, onlar məni belə də, yəni, vurmaq ehtimalları çox aşağıdır. Yəni, o dərəcədə mən inanırdım ki, ona. Hətta 2020-ci ilin sentyabrın 27-sində səhər saatlarında vertolyotun vurulduğunu eşitdikdə belə, mən heç o haqda fikirləşmədim ki, bu Ramiz ola bilər.
Düzdür, mənim böyük oğlum belə bir ifadə işlətdi ki, birdən əmim olar. Dedim, yox, ola bilməz. Yəni, o dərəcədə inanırdım da, mən onun qətiyyətinə inanırdım ki, ola bilməz. Məhlədə qadınlarla oturmuşdum. Gördüm, iki nəfər gəlir. Ay Allah, bunun biri Ramizə oxşuyur. Artıq işləyirdi. Dedim ki, böyründəki olan qonşuydu. Dedim, ay Zaur, o Ramiz deyilmi? Dedi ki, bəli, Məlahat müəllimə. Gördüm, o da, boy, Məlahat müəllimə. O mənə tərəf, mən ona tərəf. Qucaqlaşdıq, dedim, ay Ramiz, sənə qurban olum. Necəsən, nə var, nə yox? Birinci sözü o oldu ki, torpaqlarımızı azad edəndən sonra, lap ayala. Dedim, inşallah başına dönüm, edərsiniz. Heydər oğludur ki, sərəncamın bir gün verəcək bala, sən də istədiyini eləyərsən. Dedim, Məlahat müəllim, mən o günü gözləyirəm. Belə hədəflər olurdu ki, məhv edəndə Vətən müharibəsi qəhrəmanı özü düşmənə raketi atdıqdan sonra digər sözlər deyirdi. Yəni, bu Qubadlı üçün, bu şəhidlərimiz üçün belə fikirlər irəli sürürdü. Onunla qürurlanırdıq, biz həmin uçuşa, növbət uçuşa daha da belə həvəslə uçurduq. Çünki bilirdik ki, yanımızda gələcəyin Vətən müharibəsi qəhrəmanı uçur, yəni, ustad pilot uçur. Biz gənc pilotlar, gənc texnik heyət, uçuş texnik heyəti ona baxırdıq. Və qismən özümüzü rahat hiss edirdik, yəni qorxmurduq. Biz Ramizlə 2005-ci ildə ailə həyatı qurmuşuq. 15 illik bir evlilik həyatımız olubdu. İlk övladımız Gülanə 2006-cı ildə dünyaya gəlib. Onun gəlişi hamımızı sevindirdi. Ramiz ümumiyyətlə uşaqları çox sevirdi. Sonra isə ikinci övladımız, yəni Gülayımız dünyaya gəldi. Yenə də çox sevindik. Övlad ailəyə bir bərəkətdir. Ona görə də yəni bizim sevincimizin həddi-hüdudu yoxdur. Allah qismət elədi 2014-cü ildə Vaqifimiz dünyaya gəldi. Çox şükürlər olsun. Allah bunu bizə qismət elədi. 15 illik evliliyimizdə 3 övladımızı Allaha şükür deyərək böyütdük. Vaqifin adını yəni atasının adıdır, onu deyə bilərəm ki, Ramiz o adı çox istəyirdi öz oğluna qoymaq. Həmişə də deyirdi, oğlumu. Yoldaşım, Vətən müharibəsi qəhrəmanı Ramiz Qasımov. Respublikasının müstəqilliyi uğrunda vuruşu və şəhid olubdu. Bundan başqa nə təsəllüm olmalıdır ki? Yəni, 3000 şəhiddən də biri mənim qardaşım. Mən Ramizi gördüm axırıncı dəfə, burada Peyğəmbər ziyarətgah deyilən yer var orada. Görüşdük, dedi ki, orduya gedirəm. Müəllim kimi ona uğur dilədim, yaxşı yol dedim. Ramiz qəhrəman ol qayıt gəl dedim.
Ramiz. Bizim bir Ramizimiz de vardı. O da kahraman oldu, dedi geldi. Azerbaycan bayrağı ordenli. Məktəbimiz elə onun adını daşıyır. Dedim, bax o Ramiz, Abbasov Ramiz kimi. Bax, bu da Qasımov Ramiz. Qahri dedi ki, narahat olmayın müəllim. Bax, belə bir söz dedi. Həyat üçün önəmli bir məqamdır. Orada şəhidlik zirvəsində ucalma da vardı, həyatda qalma da vardı. Biz ilk öncə həyatda qalma Uca Tanrıya borçluyuq. İkinci növbədə həyatımızı rəhmətli Ramiz Qasımova borçluyuq. Ramiz məni bir hərbiçi kimi yəni hazırlayırdı. Hərbiçi xanım olmaq çox məsuliyyətli, eyni zamanda çox şərəfli bir işdir. Sanki sən də bir hərbiçisən, o yolu onunla birgə addımlayırsan, onunla birgə keçirsən. Ön cəbhədə onlar, arxa cəbhədə biz. Hər bir hərbiçi ailəsi güclü ordu deməkdir. Yəni, mən fəxr edirəm ki, Ramiz Qasımov həyat yoldaşıyam. Onun qoyduğu o yolla mən, o izlə mən gedirəm, davam edirəm. Övladları vətənə layiqli, övlad olsun deyə çalışıram. O adı qorumağa çalışıram. Bugün mən deyirəm, Ramiz, sən mənim kimilərinin, bütün müəllimlərinin qəlbindəsən. Şəhidin qanı yerdə qalmaz. Torpaqlarımızı azad etdik. Daha doğrusu, etdilər mənim balalarım. Və bugün səni həmişə yad edəndə öz arzuna çatdığını deyirəm. Torpaqlarımızı alaydıq Məlahət müəllimə. Baxmağa son sözü bu olub. Vətən müharibəsi qəhrəmanı adının biz bir neçə gün sonra başa düşdük ki, bu ən yüksək ad budur. Bu yüksək ada Ramiz dövlətimiz tərəfindən layiq görüldü. Yenə də dövlətimiz sağ olsun, adını əbədiləşdirməsi üçün Bakı şəhəri Xəzər rayonu Qala qəsəbəsində yerləşən 216 nömrəli tam orta məktəb adına verilib, Mərdəkanında yerləşən bir küçə adına verilib. Mən fəxr eləyirəm ki, mənim üç qarşımda oturub dərs dediyim oğlanlar, Ramiz Qasımov, Mahir Dadaşzadə, Şahin Hüseynov, mənim şagirdlərim Şəhid Polkovnik Leytenant Qasımov Ramiz vurulduqdan sonra növbə tutuşları digər pilot yoldaşlarımız tətbiq edəndə artıq onların atdığı raketləri biz özlərimizdən deyirdik ki, bu qəhrəman Qasımov Ramiz üçün, bu qəhrəman Polkovnik Nüdrəliyev Zahar üçün beləncə öz aralarımızda söhbətlər olurdu. Yəni, istərsəniz düzdür, şəhidimizi geri qaytara bilmək.